Avqustun 13-də Bakıda Azərbaycan və Gürcüstan nümayəndə heyətlərinin iştirakı ilə Bakı-Tbilisi qaz dəmir yolu layihəsinin əlaqələndirmə şurasının 20-ci iclası keçirilib. Azərtaş xəbər verir ki, Azərbaycanın nəqliyyat naziri Ziya Məmmədovun və Gürcüstan baş naziri müavini, İqtisadiyyat və Davamlı İnkişaf naziri Georgi Kvirikaşvilinin rəhbərliyi ilə keçirilən iclasda beynəlxalq əhəmiyyətli bu layihənin tikintisi ilə bağlı mövcud vəziyyət və digər məsələlər ətraflı müzakirə edilib. Azərbaycanın nəqliyyat naziri Ziya Məmmədov jurnalistlərə müsahibəsində iclasın məhsulda keçdiyini bildirib. Qeyd edib ki, Bakı-Tbilisi qaz dəmir yolu layihəsi çərçivəsində nəzərdə tutulan bütün işlər uğurla reallaşdırılır. Dəmir yolunun Gürcüstan hissəsində Türkiyə sərhədində də çəkilməli olan 20 kilometrdən bir qədər çox məsafə qalıb. Oktyabr ayında bu 20 kilometrdə tamamilə sərhəddə qədər birləşdirəcək, eyni zamanda Axalqalak stansında tamamlama işləri gedir. Bu işlər də ilin sonuna qədər yekunlaşacaq və bütövlükdə biz Gürcüstan ərazisində öz üzərimizə düşən işin əsas hissəsini tamamlamış olacağıq. Bakı-Tbilisi qaz dəmir yolunun inşasının tamamlanması üçün ciddi problem qalmadığını deyən Kvirikaşvili diqqətə çatdırıb ki, Gürcüstan bu layihəyə xüsusi önəm verir. Qarşımızda duran məsələlərin operativ həlli üçün bu cür görüşlərin keçirilməsi müsbət haldır. Ümid edirəm ki, uğurlu əməkdaşlığımızın bundan sonra da xalqlarımızın rifahına xidmət edəcək. Bakı-Tbilisi qaz Gürcüstanın, Azərbaycanın və Türkiyənin iqtisadi inkişafına xüsusi töhfə verəcək. Ölkələrimizi bir-birinə daha sıx birləşdirəcək. Sonda tərəflər arasında Bakı-Tbilisi qaz dəmir yolu layihəsini əlaqələndirmə şurasının 20-ci iclasının protokolu imzalandı. Zarım Sayev, Ceyhun Rüstəmov, Hümmət Məmmədov, Azərtac.